Aziz Azərbaycan Türk milləti, bildiyiniz kimi ki, bu günləri Fars şavinizminin irticaçı qanatı və onun vuran qolu olan bu Cumhuri İslami İran deyilən rejim hər tərəfli demək ki, təliyə düşübdir. Açıqcasına görünür ki, rejim o cür ki istəyirdi, 30 ildən artıq qara qorxu gəlməklə bir yerə vara bilmədi. Və bu İran adlanan yerin küllən ekonomisini və hər tərəfli sosial və siyasi həyatını bir dar yerdə palçığa batırıbdır. Əlbəttə də bu cür olacaqdır. Bir rejim ki, cinayətlə, işkəncə ilə və millətləri kəsib əzməklə başda Azərbaycan türkləri olmaqla bir yerə vara bilməyəcəkdir. Yəni, bunun demək ki, geci tezi var idi. Amma bu məsələ ki, bu rejim bu millətlərin özəlliklə Azərbaycan türkünün ömrə sürə boğazına keçsin, bu olası bir şey deyirdi. Azərbaycan türkləri şahsılıq üsul idarəsini emdirdilər və onu demək ki, tarixdən sildilər. Bu, o mənada deyirdi ki, ondan sonra gələn rejim Fars şavinizminin və Fars dövlətçiliyinin hizmətçisi, xidmətkarı olan bir rejimə baş əyələr. Millətimiz bu cür demək ki, xiffətə boyun əyməyəcəkdi. Bu günləri görürsünüz ki, rejim hər tərəfli çətinliyə rast gəlib və rejimin dağılmasının hər tərəfli demək ki, üzləri görsənməkdədir. İndi Tehranda, Məşəddə, Qumda və başqa şəhərlərdə bütün millətlər, bütün insanlar, xalqlar ayağa durubdur. Amma fürsətdən bəziləri istifadə edirlər, yenə də başqa bir yönətim, başqa bir hükuməti, başqa bir iqtidarı Fars dövlətçiliyinə və Fars dövlətinə hizmət verərək, xidmət edərək iş üstünə gətirsinlər. Azərbaycan türkləri bu rejimin aşırmasında, Fars irticasının, Fars şavinizminin yuvasının dağılmasında bir addım da geri atmamalıdır. Bütün hərəkətdə Azərbaycan türkləri iştirak etməlidirlər. Bu son 10 illərdə bizim millətimiz həməşə meydanda olub. Heç bir qrup, heç bir təşkilat, başqaları İran adlanan yerin içində və Azərbaycanın özündə meydanlarda olmayıb. Millətimiz belə yüz minlərcə meydanlarda olublar və demək olar ki, bu vərdişi eləyib və görüblər də. Millətimizin gəncləri İran adlanan yerin çeşidli şəhərlərində futbol adına və yaxud başqa adlarla millətimiz həməşə küçələrdə olublar. Meydanlarda olublar. Bu günləri də o gündür ki, millətimiz heç kəsə inanmadan, heç kəsə demək ki, ümid bağlamadan özünə güvənsin, özünə inansın. Böyük Azərbaycan türkü bu günləri tarixin ən əsas sınağının demək ki, saatlarında dayanıbdır. Azərbaycan türklərini kimsələr durub demək ki, filan hadisələrə çağırmamalıdırlar. Və bir şey də vardır ki, bu rejimin o birisi qanatı, o birisi bu birisi qanatına dəyirdi. Bunun ilimlisi ilə, islah tələbi ilə, mühafizəkarın heç bir fərqi yoxdur. Bunun Xamenesi ilə, Ruhanisinin, o birisi ilə, Xatəmisi ilə, Mir Hüseyninin heç bir fərqi yoxdur. Bunlar hamısı Fars dövlətçiliyinə, irticiya və bir rejimə qulluq edirlər ki, tamamilə o insanların, millətlərin, özəlliklə Azərbaycan türkünün bütün haqlarına düşmandırlar bunu, əməldə göstəriblər. Əziz millət, əziz türklər, əziz azərbaycanlılar, bu tarixi fürsət bu günləri bizim əlimizə düşübdir. Bunların Azərbaycan küllən, bunların hər nəyi varsa bunları Azərbaycanın mübarək topraqlarından çıxartmaq lazımdır. Bunlara aman vermək olmaz. Tehrandan əgər bir şey gəlirsə, bir sifariş gəlirsə ona baş əymək lazımdır. Bizim taleyimiz Tehranda yox, Təbrizdə, Ərdəbildə, Urumiyada, Həmədanda, Qəzvində təyin olunmalıdır. Qoşaçayda, Sulduzda təyin olunmalıdır. Biz heç bir kəsə Azərbaycan topraqlarında millətimizin gücünə dayanaraq izin verməməliyik ki, yuva salsınlar. Yenə də bizi allatsınlar. Özünüzə güvənin, millətimizə güvənin, gücümüzə güvənin. Azərbaycan türkləri, Azərbaycan türkü böyük millətdir. Böyük demək ki, imkanlara malikdir. Bizim imkanlarımız genişdir. Biz o filankəs kimin ki, dağdan sonra dostumuz yoxdur. Yox, biz türk millətinin bir parçasıyıq. Bizim demək ki, hər tərəfimizdə dövlətlərimiz və millətimiz bizə dayaqdılar. Heç çəkinməyəsiniz. Sabahları çıxıb deyərlər ki, ay demək ki, Ankara'dan, İstanbul'dan, Bakıdan bunlara yardım gəldi və qorxuya salarlar. Xeyr. Bakıdakı da, İstanbuldakı da, Ankaradakı da, hətta belə Qazaxıstandakı da bizim yar-yavərimizdirlər. Onlar bizim dayağımızdırlar.
Bizim demək ki, millətimiz bir millətdir. Azərbaycanın özündə, Təbrizdə, Ərdəbildə, Urumiyədə, Qoşaçayda və Qəzvində, Həmədanda, Ənzəlidə millətimiz əl-ələ verməlidirlər. Və bugünkü gündə rejimin bütün dayaqlarını, bütün demək ki, strukturlarını dağıtmaq və onları Azərbaycandan çıxartmalıdır. Əgər bu günləri hansı Sipahdan olan, Bəsizdən olan, hansı Ac Yalavac, Ərteşdən olan hər kəslər əgər silahını millətə təhvil verirsə, millətimizə qoşulursa, onun iradəsinə baş əyirsə bu eybi yoxdur. Amma gəlin Ərteşə inanın, bu Ərteş həmin Ərteşdir ki, Təbrizi qana çəkibdir. Gəlin Sipahın hansı dəstəsinə inanın, çünki Azərbaycanlıdır, xeyr. Elə yeri gəldiysə Xamenei də çıxar, Türkcə danışar. Bunlar yalandılar. Bunlar min dənə türkülüklə çalışırlar millətimizi aldadalar. Millətimiz çörək də istəyir, iş də istəyir, azadlıq da istəyir, milli haqları da istəyir, öz taleyini təyin etmək istəyir. Və bu gün o gündür ki, biz bu demək ki, hansı xaricdən, daxildən, şahçı adına yaxud demək ki, xanımlarını yola salıblar, onların adına biz bu işə demək ki, qol qoymamalıyıq. Biz bundan qorxmuruq, biz çəkinmirik. Kəb Təbriz kənarda dəyir, xeyr, Təbriz kənarda dayanmır, Ərdəbil kənarda dayanmır, Zəngan kənarda dayanmır, Urumiyə də bizim millətimiz amma öz istəkləri uğrunda bu mücadiləyə qatılmalıdır və hökmən də qatılmalıdır. Elə bu dəqiqədən, bu saniyədən kimsəni gözləməyin. Ay kimsə gedəcək, suyu piliyə-piliyə içəcək və yaxud demək ki, Tehran rejiminin illərdir demək ki, kimsələri turşuda yatırdıb, doşabda yatırdıb, saxlayıb ki, çıxacaq millətimizə ağıl verməyə çalışacaq və yaxud deyəcək ki, hələ baxın görün Tehrandan, xaricdən nə deyirlər, hay-küy salacaqlar. Bunlara inanmayın, güc sizdədir. Siz nə desəz o olacaq. Heç bir çəkinməyin və bu hərəkatda çalışın ki, bizim demək ki, o şansımız belə gətirib ki, bu rejim həm içindən bir-birini deyib, demək, bir-birini dağıtmaqdadırlar və həm demək ki, kənardan bu rejim abrı qalmayıbdır. Yəni, bu Fars şavrisminin bu günləri dövləti olan və onun dövlətçiliyini idarə edən budur, göz qabağındadır. Bunun şahinə, şeyxinin heç fərqi yoxdur. Bunlar hamısı irancılığa xidmət edirlər. Bundan çox ayıq olmaq lazımdır ki, bizim millətimizi bir də aldatmasınlar. Milli haqları düşünməyən, Azərbaycan türkünün haqqını düşünməyən demokrat yoxdur, o demokrat ola bilməz. Bu günləri İrançı, sağçısı, solçısı, mücahidçisi, şahçısı gəlib bir daha bizi aldatmasın, millətimizi aldatmasın, aldada da bilməzlər. Bizim millətimiz çox ayıqdır. Bu son 10 illərdə millətimiz göstərib ki, Azərbaycanın türkünə əgər bir hadisə baş verirsə, onun xeyrinə dəyirsə, o bizdən dəyir. Biz demirik ki, bugünkü hərəkatdan heç unvandan əyaq dalı atmaq olmaz. Fürsət bizimdir, meydan da bizimdir və fürsət əldən getmədən, bir saat, bir saniyədə əldən getmədən bütün demək ki, əgər İran adlanan yerdə başqa millətlər istəklərinə görə çıxıblar küçəyə, kimsə çörək istəyir, kimsə aş istəyir, əməldə də göstərdilər ki, xeyr. Aşı da kəsən, çörəyi də kəsən, demək ki, işi də kəsən və azadlığı kəsən, demokrasını boğan, insan haqqını kəsən, millətlərə düşman olan başı bunun ilanın başı Tehrandadır. Bu ilanın başını əzib və onun demək ki, qol qanatını bölgələrdən və ölkələrdən kəsib atmaq lazımdır. Özəlliklə Azərbaycandan, Azərbaycandan bunların iyisini, cinsini kəsib atmaq lazımdır. Çıxartmaq lazımdır. Bunların heç birinə etimad etmək olmaz. Millətimiz öz iradəsinə dayanmalıdır və çox ehtiyatlı olmaq lazımdır ki, yenə də demək ki, padıqanlar, düşərgələr və demək ki, ordunun, pasların yerləri boş qalanda hansı adamlar tökülsünlər bugün qardaş deyərək, hansı kürd gəlib demək ki, Qoşaçayda, Sulduzda, Urumiyədə padıqanlara girib silahları götürüb keçmiş 39 il bundan qabaqçı keçmiş hadisələri yenə tikrar etməsinlər. Əgər kürdlər doğrudan azadlıqlarını istəyirlər, PKK-ni, PJK-nin qanatını kəsib Azərbaycandan çıxmalıdırlar. Ondan sonra bizə demək ki, bizdən kömək ummalıdırlar. Bizim Ərəb milləti ilə, İran adlanan yerdə olan Ərəb milləti ilə dünən adını Xuzistan qoymuşdular, adını bizim ölkədə şəhərlərimizin adını dəyişən kimin. Ərəb milləti ilə düşmanlığımız yoxdur. Böyük Ərəb milləti ilə düşmanlığımız yoxdur. Tehran rejiminin pis niyyətlərinə xidmət edən terörist Hizbullah ilə bizim düşmanlığımız Həmas ilə deyil, Hizbullah ilə deyil. Bizim Əl-Əhvazda, Abadanda Ərəblərlə heç bir düşmanlığımız yoxdur. Qardaş millətdir, dost millətdir. Ərəblərə müraciət edirik ki, bunların şah damarını, o nəfti qazı kəsin. Sizin Tehrana heç bir ehtiyacınız yoxdur. O nəfti qazı kəsin. Bunların bütün oradan demək ki, xəbis niyyətlərinə xidmət edən o neftinə o qazın gəlirləridir.
Bəluçlara, böyük Bəluç millətinə müraciət edirəm ki, siz onları o bəndərgahlardan, o limanlardan kəsin. Onların demək ki, Çahbaharda, o bölgədə, gizli bəndərlərində, limanlarında hamısı bunlara xidmət edir. Onları kəsəndə bunların bütün nəfəsləri kəsilir. Başqa xalqlar da öz bölgələrindən bu sipahi, bu ərteşi çıxartsınlar. Bu günlərdə demək ki, bəzi şahçılar, şahullahlar və yaxud xalq mücahidi adına çıxırlar və millətimizi çağırırlar. Buyurun iştirak edin, ey Azərbaycan, harada qalıbsan? Azərbaycan azadlığa, milli haqların doğrulmasına xidmət edir və Azərbaycanın azadlığına xidmət edir. Təbrizli, Ərdəbilli, Urumiyəli durub bu günləri uşağını, gəncini ölümə verməyəcək ki, geçsinlər yenidən Tehranda ilan yuvasını qurub yenə başımıza çöksünlər. Bu tarixi təcrübədir biz. Məşrutə verdik, canını aldız parlamentarizminin, demokrasinin canını aldız, azadlığının canını aldız. Kimsə bugün çıxıb desə ki, gəlin sizə hansı vədələr, bunlara inanmayın. Əgər kimsələr şəhid veribsə, öz niyyəti uğrunda şəhid verib. Kimsələr zindana gedibsə, öz təşkilatının niyyəti və ideası uğrunda şəhid verib, ya zindana gedib də. Bu günləri Tehran rejimi çıxardıb ki, hansı mallacığı Xatəmisindən tutmuş, Şərrubisindən, Mürzeyindən tutmuş ki, hansıları bizim millətimizə sıraya bilməz. Bizim davamız din, məzhəb davası deyil. Fars şamanisminin, Fars irticasının hər nəyi varsa, onu Azərbaycan küllən çıxartmaq lazımdır və heç kəsdən də oradan buradan gözləmək lazım deyil ki, ay misal üçün Amerikadan belə deyiblər, belə eləyin. Xeyr, millət güc sizdədir. Baxdınız, gördünüz təcrübəni, demək ki, Avropada da gördünüz. Millətlər durub istiqlalını istəyirlər, azadlığını istəyirlər və aşın da, əlbəttə işin də istəyirlər. Ancaq əgər bizdən kömək umurlarsa, biz Azərbaycandan elə bunların iyisini, cinsini kəssək, o Tehranda demokrasi, azadlıq uğrunda mübarizə aparanlara böyük yardımdır. Gəlin Azərbaycandan bunların hər nəyi varsa çıxardaq, onda Tehranda da doğrusu demokrat olan insanlara, millətlərə, orada demək ki, bizdən olan milyonlarca Azərbaycan türkü yardımcı olacaqlar. Yardımcı olub və o rejimin çökməsində iştirak edəcəklər. Amma bu o mənada deyir ki, bu rejim çökə, onun yerinə yenə də nostalji olaraq Pəhləvi sülaləsindən, şahçısından, mücahidindən, yapaq başqasından gətirələr. Biz heç vaxt bu qırmızı xətti qəbul etmirik. Tamamiyyət ərzi, topraq bütövlüyü İran adı altında olan şeyə biz heç vaxt qol qoymayacaq. Millətimiz azaddır. Bu gündən nə istəyirsə, bu Azərbaycan türkidir ki, bunlar onu qoyacaqlar. Onu onlar qoyacaqlar. Bizə şərt mərt olmaz və allanmaq olmaz. Haykürdür, panikə qapanıb ki, ay gəlin hələ demək ki, bu rejim belədir. Buyurun, aşırın. Gətirdiciz, törətdiciz, 100 ildə bu irtica və bu şavrizmi o qədər gücləndirdiniz, öz canınıza qənim oldu. Buyuruz, aşırın. Aşırırsa, aşırın. Biz də yardımcı olacaq, amma o şərt ilə ki, bunları Azərbaycandan çıxartmaq şərti ilə. Ərəb neftini, qazını kəssin, Bəluc limanları bağlasın. Biz də bunların Avropaya gedən yollarını bağlamalıyıq. Qonşu dost ölkələrimizdən, Azərbaycan Cumhuriyyəti dövlətindən, Türkiyə Cumhuriyyəti dövlətindən, hətta belə Qazaxıstan dövlətindən istəməliyik ki, bütün bunların çıxan nəfəslərini kəssinlər. Rusdan nə may kimsən qorxmaq olmaz. Şahdan güclü olacaqlar mı? Şahın ordusundan güclü olacaqlar mı? Və yaxud demək ki, başqa o imperial dövlətlərlə, Sovet İttifaqından güclü olacaqlar mı? Bunların hayküllərindən qorxmayın. Bunların demək ki, o qorxulu paltar geymələrindən qorxmayın. Bunların içi boşdur. Diktatoranın və şavrizmin və irticanın axırı gəlib çıxıbdır. Azərbaycan türləri göstərməlidirlər ki, dünyaya deyəcək sözləri vardır. Azərbaycan türləri istəyirlər ki, bu bölgədə demokrasinin şanlı örnəyi olalar. Millətlərin və xalqların və insanların və qadınların və uşaqların bütün hüquqları, yəni bizim millətimizin mücadiləsi demokratik və insan haqlarına dayanan bir mücadilədir. Bunu Azərbaycan türkü göstərməlidir. Biz irticiya, şavrizmə qarşıyıq. Azərbaycan türkünün fürsət əlinə düşüb, bu saatdan, bu dəqiqədən tamamilə bizim gəncilikimiz, ey bizim cavanlarımız, sən ki gedirsən Tehranda və Kirmanda, başqa şəhərlərdə, o soğuk havalarda, futbola görə batunların altında döyülürsən, söylürsən, indi bütün gücünü səfərbər eləyib və demək ki, kimsələrin çökü atıb, nə bilim, demək ki, suyu piliyə-piliyə içənlərə baxmayın. Bunların iyisini, cinsini Azərbaycandan kəsin və çalışın ki, bütün bizim millətimiz əminamanlıqda olsun. Ay kimsə zəngindir, ay kimsə rifahdadır, ay kimsə demək ki, yumuşaqdır, o millətimizə qarşı çıxmayın.
Təhsə bunların iyisi gələn yerləri qurudun. Bunların bankaları ki, murdarlıqla demək ki, hamısı işləyirlər. Onları qurutmaq lazımdır. Sıpahın, ərteşin, jandarmerinin, nə bilimi, nazanın, hər nə işkəncəgallarla, bu rejim işkəncə ilə öz ömrünü davam etdirir. Ondan qorxmayın. Onsuz da 10 illərdədir. Yenə də bunlar millətimizi işkəncəgahlarda, zindanlarda sürüdürlər. Biri də çıxıb deyirlər ki, amandır, qan töküləcək. Nəyin qanı töküləcək? 100 ildir bunlar elə bizdən qırır da öldürürlər, sürgünə, cəlayivətən edirlər. Millətimizin demək ki, hər nəyi varsa bərbad edirlər. İndi biri də çıxırlar, gələrlər, öldürərlər, heç bir şey eləməyəcəklər. Millətin gücü, millət gücüdür. O boyda bunların demək ki, o şahın cıqqası ilə aşırdırar bizim millətimiz. Demək ki, bu şeyhin əmmaməsi ilə aşırmaq lazımdır. Lazımdır. Yəni bizim millət kimsənin dininə, inancına, məzhəbinə toxunmur. Amma bu o mənada deyir ki, sabahları gələlər ki, demək ki, yeni bir mallacıqazı, yeni bir şahçanı, yeni hansı bir mücahidçəni gətirələr, dini siyasətə qatalar, siyasəti dinə qatalar, məzhəbə qatalar, millətimizdən su istifadə edələr. Baxın, görün ki, Məşəd şəhərində, irticanın əsas yuvası olan Məşəd şəhəri, Qum şəhərində heç kəs inanmazdı bu son 100 ildə Qumda belə hadisə baş verə. Və duralar ki, o şuarlarla millətlər əyağa qalxalar insanlar. Ona görə də bizim tarixi fürsət əl veribdir. Bu irtica bu şahın isminən hesablaşma vaxtı gəlibdir. Ay kimsə deyər ki, amandır, duracaq sus ki, milli şuarları verəndə biz təhləkəni, biz təhləkməyəcəyik. Biz elə həməşə meydandaydıq. Azərbaycan, Türkiyə həməşə bu 10 illərdədir, meydandadır. Amma o birisi millətlər, o birisi insanlar, o birisi xalqlar, fars. Sən əgər doğrudan demokrasi istəyirsən, sən mənim yaxamdan əlini çək, get Tehranda sən bu irticanın yuvasını dağıt. Başqa xalqlar, ey giləhlər, ey lorlar, ey ərəblər, ey bəluçlar, ey bəxtiyarlar, qutarın bu işdən, get qoşub demək ki, Tehranın o formada saxlanmasında nə istəyirsiniz bu Tehranda, nə quracaqsınız bu yüzyıldə bizlərə, sizlərə bunlar nə verdilər? Qoy orada elə yaşayan bizim insanlar da, sizinkilər də çıxsınlar və bunların hesablarını ucunda qoysunlar. İrtica və şavrizm axır hülləyi və kələyi budur ki, bu mollaları gətirsinlər, insanların inancından su istifadə eləsinlər. Baxın, görün, nə oldu? Bu Tehrana inandıq və inandılar, inandırdılar. Bu günləri bölgə bunların əlindən bəladədir. Suriyəsi, Livani, Yəməni, Argentiniyə qədər bunlar terrorla bəğa tapıblar və millətlərin bunlara demək ki, gözünü yummaqla. Azərbaycan türləri bunlara inanmamalıdırlar. Bizim millətimiz əgər bozqurt qaldırırsa, əcəb eləyir qaldırır. Əgər ölüm olsun farsa deyirlərsə, o belə acından ölən yalavac farsa demirlər. Sabah onun əlinə də tüfəng verərlər. Fars odakı bunların yönətimində olan Azərbaycan türkünü demək ki, haqqını əzib kəsənlərə, Azərbaycan türkündən cəmaatı qorxulanlara deyirlər. Ona görə də millətimiz bunu bilməlidirlər ki, bu mücadilədə sənin yolun bir müqəddəs yoldur və Azərbaycan türkləri bu bölgədən, Azərbaycan ölkəsindən biz dəfələrlə bunları görmüşük. Bunlara heç türlü inanmaq olmaz. Fars şavrizmi gəlib bir yerdə ilişib ki, bu dəqiqəyə, bu saniyədə bunların fürsət əl veribdir ki, bunlar öz hislərindən özlərini didməkdədirlər, amandır. Fəqət çalışmaq odur ki, və çox diqqətli olmaq ki, ilan qabıq dəyişsə, necə ki, Xatəmi dönəmində gətdilər o şarlatan şeyxi və bizim milləti allatdılar. Bu günləri demək ki, bunun o pozisyonu olacaq Əhmədi Nəcad, bunlar özləri bilə-bilə bunları qabağa itərirlər. Hələ sabah kərrubiləri gətirərlər, Mir Hüseynləri gətirərlər. Yox, bunların heç birinə inanmaq olmaz. Sənin liderlərin Təbrizdədir, Ərdəbildədir, Urumiyyədədir, Qəzvində, Həmədanda, Ənzəlidədir. Sən liderlərin öz içindən çıxacaq. Sənin liderini demək ki, öz içindən çıxardan millətin vardır. Bunun haqlı, hüquqi, öz demək ki, istəkləri vardır. Yəni, bu günləri bilməlidirlər. Bütün başqa inancı olan, başqa demək ki, ideası olan, amma Azərbaycan türkü olanın bütün haqları, vətəndaş və soydaş haqqı yerindədir ancaq. Aparıb bizi nəm İrana, Tehrana filana bağlamasınlar. Yaxud demək ki, keçmişdə tamamilə İrançılığa və farsçılığa hizmət verən hansı qruplara bağlamasınlar. Ayıq olmaq lazımdır ki, bu günlərdə demək ki, iyisi cinsi yetib ölülər xortlayanlar, xalq mücahidinin nəm liderlərindən, nəm şahın dulundan, nəm kimsələrdən, nə şahçılıq, nə demək ki, Rızaşah və Məhəmməd Rızaşah bu türkün qanlı düşmanı idi. Bir dəfə də yenə də dirilsələr, onları yenə də o qəbrə soxmaq lazımdır. Tarixin zibil qabında onları gömültmək lazımdır. Xaməni, Xumeyni eyni bir şeydilər. Bunlardan sonra kimi çıxardalar, hansı cinayətkarları, bunların heç birisinə bizim ehtiyacımız yoxdur.
Azərbaycan ölkəsinin bütün yolu açıqdır azad dünyaya, demokratik dünyaya açıqdır. Siz heç nigaran olmu. Kimsə deyir ki, ay baxın görün ki, hansı məntəqədə görün nə oldu, Əraqda hansı o etnik qrupunun başına nə gəldi, neyin edilər? Azərbaycanla bu işi görə bilməyəcəklər. Yolunuz açıq olsun. Heç kəsin sözünə baxmadan, heç kəsi demək ki, uymadan bu milli mübarək yolu davam etdirmək lazımdır və oturub deməsinlər ki, elə biz çağırdıq hazır. Məni lazım deyir, hansı kürdün silahlı dəstəsi dünənə kimi qumda qasırdılar ki, Xumeyninin əyağını öpürdülər. Sonra da onların başına güllə vıraraq gedirdilər bu rejimini, hansı qanadlarla danışırdılar. Məni kürd çağırmasın, o kürdlər məni Təbriz gəl qoşur. Məni İrançı şahçılar çağırmasın. Mən elə sekularçılıq da, layiqlik də, demokrasi da özümdədir. Özüm bilirəm neylərəm. Azərbaycan demokrasi o qədər güclüdür ki, İrançı şahçısı, nə bilim, mücahidçisi gəlib bizə o dərsləri deməsinlər. Millətim ayıqdır. Bunlardan bizə bir şey gəlməyəcək və bu hərəkatda iştirak eləmək lazımdır. Bu hərəkatı dərinləşdirmək lazımdır. Ərdəbil, Təbriz, Urmiyə, Sulduz, Qoşaçay, bunlar hamısı göstərməlidirlər ki, kimsədən nə dalı qalırıq, onlardan öndə idik ki, nə də öndə olacaq. Uğurlar olsun.